Mən beləcəvə yaşayıram, dövrücü döyücədə, Xudat Məlik Həsanov küçəsində. Evimə gedəndə kimdə bizim küçədə 20-30 uşaq belə qarışır bir-birinə. Bu boyda da, laf yekə ünsüz uşaqlarda təbi-təbi top oynayırlar. Bütün günü futbol. Belə gəldim başa çıdanda sərat dayanar, deyim yumurtam var, haa. Topu dayandırdılar, qoy nənəm keçdi. Hamısı dedi, kömək eləyim mi, dedim yox. Gördüm, uzaqdan bir oğlan gəlir, bunlara qarışmıyor. Gəldi, uşaqlar ortada oynayır, o qıraqla belə gedir. Gördüm ayağında uşaq-uşaq. Özür dilerim, futbol tabaqdaş belə güdək burası, qara, çırpaqdır. Dedim, sənin qızıcıdan xəbərin yoxdur, niyə belə gəlsin? Atanına niyə inir gelirsən? Qat dedi, heç. Rəngi də boğulmuşdur. Birdən buraya gələndə, ekranda onu görəndə dedim, aa, mən dediyim çırpaq uşaqdır bu. Hə, yox, məndə haşağı. O əli belə tutduğu şəkil var, ha. Həmən onun güləri yox, həmən formadı, bir sifəti. Atılı saçları belə tökülmüşdür. Qara yalnız oğlan uşağı. Hə, dedim, keçdi, getdi, damalı bir xeyir baxdım, kameralar var, ha. Çoxdur bizdə kamera. Marketin kameraları pastayan açıqlar, oğurlar da axtarında, mən də deyib baxmışam, bir qız yağı olur yanda. Hə, görmüşəm onların kameraları pastayanla açıqdır, bunlar görürlər kameranı. Belə, o monitorda görsənir. Kim küçədən keçib, hamı səhərdə görsənir. Orada da baxa bilərlər. Ancaq o yoldakı o üç təzə qoyulan kamera. Bir ilə yaxındır da kamera qoyulur. Üç tərəfə. O uşaq gəldi belə deyil. Rəqib Rasim idi. Mən uşağa diqqətlə baxdım, bizim məhəllə uşaq deyil. O başdan gələnlərə rəqqəndir. Ümumiyyətlə dilənən uşağa bir bəzəndir. Yox, yox, dilənmirdi, gedirdi. Mən özümə dedim ki, kiməsə qonaq gəldi, yəqin dükanlara çörəyə gedir. Məsələn, o sual verir ki... Heç, bir cənə heç. Dedim, niyə çıplak gəlsən, qızıdan xəbəri yox, camat qırılır bilən şeylər. Adam, sənin valideyn saat demədim, niyə giyinməmişsin? Biri heç. Yalnız bircə dəfə gördünüz, yoxsa... Elə bircə dəfə, çünki bir söz deyil. Camat deyir ki, şeydə görmüşük, hə, azadlıqda. Bizim 203 nömrəli avtobusumuz var. Bizdən həmən mən üzü belə getdiyim tərəfdə, orada turbaların o yüzündə, o avtobusun son dayanacağı da. Onunla gələ bilər. Məsələn, bir tərəfin üçün 91 gəlir vağzala. İndi mən belə düşünürəm, camat orada zırt dedim, ha, bu orada elə oradaymış azadlıqdan, minik 203-ə soruşub ki, mən Nətavana nətər bilir. Nətavana deyir, 6 yaşına kimi orada yaşayın, Nətavanda. Hə, o uşaq oraya gələ bilər. Kimsə bir dəfə sizlə danışanda gördüm, deyir ki, mən təzə parkda görmüşəm uşaq. Təzə parkda oraya müzbəzunu körə yaşadığım yerinə. Bir daha sual verirəm. Deyirsən ki, Rasimə oxşar uşaq var. Dəqiq o elə bir məhərdən mi gəlib keçməliymiş? Yox, dəqiq o şəkildəki uşaq idi. Hə, o birizə də göstərdiyiniz adı oxşuyurdu, ancaq o birisini göstərən kimi baxdım ki, sifəti belə idi. Ancaq güləri yoxdur, belə yığılmış, soluxmuş, üşümüş, qoyarmış. Nazik futbolku idi əlində.